Çünkü bu çok önemli bir meselede. Burada çok sağ ol. Bayaktan elinde kalıp ölmesene. Çok sağ ol Arzu. Çok sağ ol. Hemen insan artık buradadır. Həyəcanın var mı? Bana bunu bir dənə de. Bəli, həyəcanım var. Çox həyəcanlıyam. Birinci səfərdir. Birinci sözümü sizə ünvanına çatdırım. Sonra hər kimdir, xoş gəlib, gəlib dediyim kimi. Amma mən də istəyərdim ki, mənim də qardaşım çıxa. Bəxtən ona görə kövrəldim. Mən anamdan buradan üzr istəyirəm. Bir yaxşı evlat olmamışam. Çünki onun həmişə üz qarası olmuşam. Mən də istəmişəm xoşbəxt olam, anamın üzünü güldürəm. Amma anama üz qarası olmuşam. Anamdan çox burada üzr istəyirəm anamdan, çünki yanlış səhvlər atmışam. Amma yenə də Zahir Baxşəliyev, qardaşım olaraq yenə də arxamda durmusan, hər zaman Allah köməyin olsun, Allah razı olsun, Allah sənin balalarını saxlasın. Az öncə həci gördün nə söylədi? Bəli. Səhv insan üçündür. Yeganə bu dünyada səhvsiz, tərtəmiz Allahdır. Kimsə səhv eləyəcək, hamı səhv eləyəcək bu həyatda. Hamımızın səhvi var, olub, olacaq da. Amma əsas məsələ odur ki, sən o səhvlərini təkrarlamayasan, tövbə deyəsən, düz yoluna gələsən, doğru, dürüst yolda olasan, haqda olasan və Allah o insanların yanındadır. Səhvini başa düşənlərin yanındadır. Bəli, çünki kimsə sənin yanında qoy olmasın. Qoy desinlər ki, bu səhv addım atıb, bu pisdir, bu murdardır, qoy bütün bəndələr səni daşqalaq eləsin. Bir tək Allah yanında olsun. Bəli, bəs eləyir. Bəli, o da hamı mənə üstümə gəlir ki, nəsə. Qoluna nə olub? Özümə qəsd eləmişəm, açıq bilmək istəyirəm. Bu nədir bax?